Altay dağlarından Egey dənizinə, şimaldan Ural dağlarına, cənubdan Əfqanistan, İran, Çin sərhədlərinə qədər uzanan 200 milyondan çox insanın yaşadığı geniş coğrafiyanı əhatə edən böyük Türk dünyası geniş maddi resurslara, zəngin mədəniyyətə, ortaq dəyərlərə, möhkəm tarixi bağlara malikdir. Bütün bu imkanların bir yerdə cəmləşdiyi Türk Dövlətləri Təşkilatı yeni dünya düzəninin güc mərkəzlərindən birinə çevrilməkdə inamla addımlayır. Bura üzv ölkələrlə əlaqələrin bütün sahələrdə möhkəmləndirilməsi isə təşkilatın gücünə güc qatan Azərbaycanın xarici siyasətinin əsas prioritetlərindən biridir. Prezident İlham Əliyev də Səmərqənddə təşkilatın 9-cu zirvə görüşündə hədəflərimizin əsas konturlarını aydın göstərir. Artıq Türk dövlətləri arasında inteqrasiya genişlənir və burada nəinki siyasi, iqtisadi, sosial, mədəni, humanitar layihələri görürük. Hətta çoxşaxəli xarakter alır təşkilat. Düşünürəm ki, qanuna uyğundur. Çünki əgər biz Zəngəzur dəhlizinin açılması, orta dəhliz layihəsinin reallaşması haqqında düşünürüksə, onda bu mega layihələrin təhlükəsizliyin qorunması da mühüm amildir. Buna qədər Türk Dövlətləri Təşkilatı yalnız sosial-iqtisadi ağırlıqlı idisə, artıq hərbi komponentdə bu təşkilatın daxilində mövcud olacaqdır. Ona görə də Azərbaycanı götürsək, Azərbaycanın hüdudlarından kənarda bizim 40 milyona yaxın vətəndaşımız, soydaşımız vardır və onların öz ana dilində oxumaq, yazmaq, təhsil almaq hüquqları məhdudlaşdırılır. Məhz buna görə də haqlı olaraq Rəsmi Bakı bu məsələni öz siyasi gündəliyində saxlayır və bu məsələni müxtəlif platformalarda da cənab prezident bildirir. Zirvə görüşündə dövlət başçısı həmkarlarına sentyabrda Ermənistanın sərhəddə törətdiyi təxribatlar barədə növbət dəfə məlumat verir. Əsas xəstəliyi islamofobiya və türkofobiya olan Ermənistanın İslam dünyasına, bütün bəşəri dəyərlərə açıq-aşkar düşmən kəsildiyi bir daha diqqətə çatdırılır. Cənab Prezident Səmərqənd görüşündə Praqa və Soçi görüşlərinin nəticələri ilə bağlı da önəmli mesaj verdi və o qeyd etdi ki, Soçi görüşündə və Praqa görüşünün sonunda Azərbaycan və Ermənistan bir-birinin ərazi bütövlüyünü tanıyıbdır. Ona görə də mən hesab edirəm ki, Cənab Prezidentin bu mesajı da bir daha göstərir ki, bugün Ermənistan hakimiyyətində təmsil olunan Sorosçuların və onların rəhbəri Nikol Paşinyanın Azərbaycan-Ermənistan münasibətlərinin gələcəyi ilə bağlı sərsəmləmələrinin heç bir real praktika əsası yoxdur. Çünki Ermənistan üzərinə öhdəliklər götürüb, bu öhdəlikləri götürməklə bağlı Ermənistanın heç bir alternativ yolu qalmayıb. Həmçinin Soçi və Praqa görüşlərindən sonra da Azərbaycanın ərazi bütövlüyünü tanıyıb ki, Azərbaycanın ərazi bütövlüyü Qarabağdan kənarda əsla mümkün deyildi. Bu baxımdan cənab prezident Səmərqənddə bir daha həm də informasiya müharibəsinin ali baş komandanı kimi reallıqları, siyasi proseslərlə bağlı həqiqətləri və Azərbaycan-Ermənistan münasibətlərinin bundan sonraki taleyi ilə bağlı düzgün analizləri həm Türk dünyasına, həm də eyni zamanda dünya ictimaiyyətinə açıqlamış oldu. Əlbəttə, Azərbaycanın 44 günlük zəfər yürüşü, Qarabağın azad edilməsi Türk dünyasının tarixi uğurudur. Azərbaycan və Türkiyənin böyük güclər önündə dəyanəti digər Türk dövlətlərində də böyük inam yaratdı. Türk birliyini daha da möhkəmlətdi. İşğaldan azad edilən ərazilərin bərpasında Türk dövlətlərinin potensialı olduqca yüksəkdir. Zəngəzur dəhlizinin açılması isə Türk dünyası arasında bağlılığın inkişafında yeni uğur olacaq. Regional əməkdaşlığı və sabitliyi daha da möhkəmləndirəcək.